Bugün 7-ci çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin birinci sessiyası keçirilib. Sessiyada Bəxtiyar Məmmədov Ali Məclis sədrinin birinci müavini seçilib. Sessiyada Arzu Abdullayev isə Ali Məclis sədrinin müavini seçilib. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin müavini Anar İbrahimovun sentyabrın 24-də imzaladığı sərəncama əsasən Bəxtiyar İbrahimoğlu Məmmədov Naxçıvan Muxtar Respublikasının baş nazirinin müavini vəzifəsindən azad edilib.